Sinema Radyo, Sinema Radyo, Sinema Radyo. Aziz dinleyiciler, Azerbaycan Respublikası Medeniyet Nazirliği ve Real FM'in desteğiyle Azernew Media şirketinin Sinema Radyo, Kino Radyo kanalı size hoş gelmişsiniz deyir verilişimize. Her haftanın şembe günü günorta saat 3'de ve pazar günleri günorta saat 2'de biziyle Real FM'de dinleyebilirsiniz. 224. bırakışımızı təqdim edirik. Sizinle Yağut. Bu hafta təkcə Azərbaycan kinosunda deyil, bütün Türk dünyasının, Türk coğrafyasının mədəni həyatında hadisə baş verdi. Bakıda və Türk dünyasının mədəniyyət paytaxtı olan Şuşada 8-11 oktyabr tarixlərində 3-cü Qorkut Ata Türk Dünyası Film Festivalı keçirildi. Şəxsən, mən deyə bilərəm ki, Bakı son illərdə hələ belə kino həyəcanı görməmişdi. Türk dünyası həqiqətən bütün sahələrdə, eləcə də kino sahəsində nəhəng platformaya çevrilir. Elə bugünkü buraxışımız da məhz 3-cü Qorkut Ata Türk Dünyası Film Festivalına həsr olunub. Odur ki, bizdən ayrılmayın, dalğanı dəyişməyin, amma ilk rubrikamıza keçməzdən öncə oktyabr ayının 10-da Heydər Əliyev Mərkəzində təqdimatı baş tutmuş Azərbaycan xalqının ümumili lideri Heydər Əliyevin həyat və fəaliyyətindən bəhs edən Liderin Ürəyi sənədli filmindən soundtrack səslənəcək. Xalq ərsi İlçin Əzizovun ifasında. Sözlər xalq yazıcısı Anara, musiqisi isə xalq artisti, bəstəkar Polad Bülbüloğluna məxsusdur. Dinləyək. Больше люблю этот край.
чьи цветы заберу я с собою. Sinema. Uzun müddet eziyet çeken Hollywood stüdyosu Warner Brothers növbəti 2 il ərzində yenidən satılacaq. Bu cür məlumatlar şirkətin son vaxtlar üzləşdiyi problemlərə dair geniş miqyaslı araşdırmada yer alır. Insiderlər hətta ən çox ehtimal olunan alıcının adını çəkirlər. Bu, rəqabət aparan əsas ola bilər. Wall Street analitiki və səhmdarı Rich Greenfield belə izah edir. Əsas nəticə ondan ibarətdir ki, onlar DC-ni işlətməlidirlər. İstər David Zaslav, istər Brian Roberts tərəfindən idarə olunsun, istərsə də başqası sahibi olsun. Məqalədə DC Studios-da həqiqətən kimin qərarlar verməsi ilə bağlı çaşqınlığın niyə olduğu da müzakirə olunur. Məsələn, Kevin Feige Marvel Studios-da bütün proseslərin və onun yaradıcı məhsulunun istər distributorluq üçün nəzərdə tutulmuş bədii film, istərsə də Disney Plus-da bir serialın rəhbəri və menedjeridir. Yeri gəlmişkən James Gunn və Peter Safran DC Studios-un həm rəhbərləridir. Lakin axın rəhbərləri Max'ın sərbəst hökmranlığı var. Max'daki mənbələr Gunn, Safran və axın rəhbərləri Sara Aubrey və J.C. Blows arasında əməkdaşlığın hələ qurulmadığını və qüsursuz olmadığı söylənilir. Talin özünə ironiyası filminin yaradıcıları sizi yeni il ərəfəsində Sovet komediya klassikinin daha bir parodiyası ilə sevindirməyə hazırdılar. TNT kanalının Cinema News nəşrinin redaktorları tərəfindən alınan press release-də bildirildiyi kimi, tamaşaçılara İvan Vasilyeviç Peşəsini Dəyişir komediyası əsasında yaradılmış İvan Vasilyeviç Hər Şeyi Dəyişir filmi təqdim olunacaq. 2023-cü ildə 50 yaşı tamam olacaq orijinal film olduğu kimi, janrın pərəstişkarları, sevimli personajları İvan Bunşa, İvan Grozny, Şurik və başqaları ilə görüşə biləcəklər. Əsas rolları Demis Karibidis, gələcəyə köçmüş Çar və özünün onun yerində tapan vasvası ictimai fəal Timur Batrudinov oynayacaq. Oğru Miloslavskinin obrazını ekranda Maksim Lagaşkin canlandıracaq. Demis Karibidis deyir, yəqin ki, ən çətin tapşırığı üzərimə götürdüm, çünki bütün aktyor ansamblının İçərisində xarakterimə ən az bənzədiyim üçün mən Aleksandr Demyanenkonun üzvi təbiətini mənimsəməyə çalışdım və bir az da özümü məcbur etdim. Filmin prodüseri Tina Kandelaki tamaşaçılara çoxunu xoş təəccübləndirəcək, bəzilərini isə şoka salacaq cəsarətli təcrübələr vəd edir. Təqdimat dekabrın 31-dən 2024-cü il yanvarın 1-inə keçən gecə baş tutacaq. Özbekistanın paytaxtında Renesans Kino Evində İpək Yolunun Mirvarisi 15-ci Daşkənd Beynəlxalq Film Festivalının yekunlarına həsr olunmuş mətbuat konfransı keçirilib. Tədbirin əvvəlində Milli Kinematografiya Agentliyinin direktoru Firdavs Abduxalikov çıxış edərək film festivalının yüksək səviyyədə keçirilməsi münasibətilə hər kəsi təbrik edib. Sonra mətbuat konfransının natiqləri agentliyin direktor müavini Şuhrat Rizayev Özbekistan
Kazakistan Kinematografçılar Asosiasiyasının rəhbəri Matyakub Matçanov, Gənclər Kinostudiyasının direktoru Akrom Şahnazarov və Özbək Film Kinokonserinin direktoru Bahadır Odilov səhnəyə dəvət olunublar. Konfrans zamanı kinofestivalla bağlı video çarxlar nümayiş etdirilib. Məruzəçilər hər bir tədbir haqqında ətraflı məlumat veriblər. Mətbuat konfransının sonunda dəvət olunmuş media işçiləri və blogerlər 15-ci Daşkənd Beynəlxalq Film Festivalı ilə bağlı onları maraqlandıran suallara cavablar alıblar. 2023-cü ildə Daşkənd Film Festivalında 50-dən çox ölkədən 300-ə yaxın qonaq iştirak edib. Yubiley Daşkənd Beynəlxalq Film Festivalında iştirak edən tanınmış kino xadimləri Özbəkistan prezidentinə müraciət edərək qonaqpərvərliyə və ölkə rəhbərliyi tərəfindən yaradılan şəraitə görə minnətdarlıqlarını bildiriblər. Doğma sinema. Əziz dinləyicilər, 3-cü Qorkut Ata Türk Dünyası Film Festivalı ilə bağlı bir-birindən maraqlı reportajlara keçməzdən öncə Liderin Ürəyi sənədli filmindən danışmaq istərdik. Oktyabrın 10-unda Heydər Əliyev mərkəzində az öncə soundtrackini səsləndirdiyimiz Liderin Ürəyi sənədli filminin təqdimat mərasimi keçirildi. TASS İnformasiya Agentliyinin baş direktorunun birinci müavini, Rusiya Federasiyasının əməkdar jurnalisti Mikhail Gusmanın müəllif olduğu film, ümumili lider Heydər Əliyevin 100 illik yubileyinə həsr edilib. Film, ulu öndər Heydər Əliyevin xalqın təqidi ilə Azərbaycanda siyasi hakimiyyətə qayıdışı və ölkəyə rəhbərlik etdiyi dövrü əhatə edir. Ekran əsərində belə bir qayıdışın dünya tarixində ilk dəfə baş verdiyi vurgulanır. Mikhail Qusmanı dinləyək. Nəyəşni qod razılıb əsləzim. Bu il böyük Heydər Əliyevin adı ilə bağlıdır. Bu xüsusda 10 oktyabr xüsusi gündür. Düz 30 il bundan əvvəl Heydər Əliyev müstəqil Azərbaycan prezidenti kimi and içdi. Bu tarix Azərbaycan üçün xüsusidir. Çünki Heydər Əliyev prezident olub və onun bütün həyatı doğma xalqına, ölkəsinə bağlı idi. Ölkə həmin illərdə ağır vəziyyətdə idi. Biz bu filmin adını Liderin Ürəyi qoymuşuq. Çünki Heydər Əliyev ürəyindəki bütün problemlərə baxmayaraq hər zaman işləyirdi. Fasiləsiz bir ölkə üçün çalışırdı. O çalışırdı ki, Azərbaycan bugünkü Azərbaycan olsun. Oktyabrın 15-də isə başqa bir tarixin yubileyidir. 2003-cü ilin oktyabr ayının 15-də İlham Heydəroğlu qətiyyətli qələbə qazandı. Üst-üstə düşən tarixlər çox simvolikdir. İlham Heydəroğlu Əliyev 20 il bundan əvvəl Azərbaycanın dövlət rəmzlərinə and içərkən öz ölkəsinə xidmət edəcəyinə and içmişdi. İlham Heydəroğlu Əliyev prezident kimi and içdi və bu məsuliyyəti üzərinə götürdü. Heydər Əliyevin böyük bir arzusu var idi. O arzu eləyirdi ki, Azərbaycan öz torpaqlarını işğaldan azad etsin. Bu, bugünkü kimi azad Şuşaya qayıtmaq arzusu idi. Bu, Azərbaycan bayrağının bütün Qarabağ üzərində dalğalanması arzusu idi. Bu arzu Çin oldu. Noyabrın 8-də Azərbaycanın bayrağı Şuşa üzərində dalğalandı. Bu ilin sentyabr ayında isə Azərbaycan bayrağı bütün Qarabağ üzərində dalğalanmağa başlandı. Liderin Ürəyi sənədli filmində Mikhail Gusmanın vaxtı ilə Bill Clinton, George Bush, Jacques Chirac, Madeleine Albright, Tony Blair, Zbigniew Brzezinski və digər dünya siyasətçiləri ilə Heydər Əliyev barədə apardığı söhbətlər də yer alıb. Çəkilişlər Moskva, Bakı və Ulu Öndərin doğulduğu Naxçıvanda aparılıb. Liderin Ürəyi sənədli filminin rejissoru Valeri Spirin, ssenari müəllifi Marina Denisevichdir. Azərbaycanın xalq artisti Polad Bülbüloğlu isə film üçün şair Yuri Ryashintsevin şiirlərinə mahnı bəstələyib. Filmin bəstəkarı xalq artisti Polad Bülbüloğlunu dinləyək. Mən bugün çox şadam, xoşbaxtam ki, bizim filmimiz, bizim deyəndə ki, mən ora musiqi yazmışam. Bu musiqi orijinal olaraq film üçün yazılıb və o sonda səhrizən mahnını bizim xalq artistimiz Elçin Əzizov çox gözəl, məharətlə deyə bilərəm, ifa edib və bugün demək olar ki, belə bugün Heydər Əliyev mərkəzində bu filmi göstərmək bizə
bizim için çok hoştu. Onun için bugün hususi gündü. 40 yıl bundan önce Oktyabr'ın 10'unda 93. ilde Heydər Əliyevin ilk inaugurasiyası olmuştu. İndiki Heydər Əliyev Sarayı'nda, o vaxt Respublika Sarayı'ydı. Ve bizim için bu da bu bir tarixdi. Ve ben şadam ki bu iki hadisə üst üste düşüyor. Ümumiyyətlə, bilirsiniz, Heydər Əliyevin haqqında mən günlərlə, saatlarla danışa bilərəm. Rusiyada səfir olaraq çox sevinirəm ki, bu il ərzində bilirsiniz ki, hörmətli prezidentin sərəncamı ilə bu il Heydər Əliyev ili elan olunub və bu il çərçivəsində Rusiyanın çoxlu şəhərlərində, hətta balaca şəhərlərdə, böyük şəhərlərdə, mən sizə deyim ki, Vladivostokdan başlayaraq ta Moskva ilə, Peterburqla, Volqoqradla, Həşdərxanla qutarmış böyük tədbirlər keçirilmişdir və təbii ki, bu illərdə yeni nəsil böyüyüb, kimsə bilir, kimsə tanımır və bu Azərbaycanı tanıtmaq üçün, Heydər Əliyevi tanıtmaq üçün çox gözəl bir fürsətdir. Onu da deyim ki, gələn il, məsələn, o BAM tikintisinin, dəmir yolunun BAM deyirlər, 50 illik olacaq. Onlar da ayrıca bir tədbir keçirdilər və orada açıq, aydın, bütün iştirakçılar dedi ki, Heydər Əliyev olmasaydı bu BAM tikilməyəcəkdi. Məhz Heydər Əliyevin prinsipiallığı onun bu işi nəticəsində bu tikilib. Bu dəmir yolu indi də işləyir, indi də Rusiya xeyir gətirir və doğrudan da o vaxtı işləyən adamlar deyirlər ki, ancaq Heydər Əliyevin iradəsi o vaxtı bu yolu başa çatdırıb. Bilirsiniz, mən bir Azərbaycanı olaraq fəxr edirəm ki, bizim belə liderimiz var idi, bizim belə insanımız var idi. Var idi deyəndə ki, o var, yaşayır, 100 ildə keçdi üstündən, amma öz xalqını, öz respublikasını, öz dövlətini bugün də təmsil edir. Oktyabrın 8-də Heydər Əliyev mərkəzində 3-cü Qorqud Atatürk Dünyası Film Festivalının rəsmi açılış mərasimi keçirildi. Festivalın açılış mərasimində Türk dünyasının tanınmış sənət adamları ilə yanaşı rəsmi şəxslər də təşrif buyurmuşdu. Ümumilikdə isə kinofestivalda Türk xalqlarının kinematografçılarından ibarət 100-dən çox qonaq iştirak edirdi. Türkiyənin görkəmli kino rejissoru Semih Kaplanoğlu'nu dinləyək. Yani hepimizin hem ortak yanları var, hem birbirimizden farklı, daha ilginç yanları, özlü yanları var. Bütün bunu birleştirmek ve yeni filmler, işbirlikleri yapmak, birbirimizin deneyimlerini paylaşmak, hikayelerini paylaşmak çok iyi olacak diye düşünüyorum. Özellikle gelecek kuşaklar için. Şimdi İnsan adlı bir proje üzerine çalışıyorum. Önümüzdeki yıl inşallah çekeceğiz. Azerbaycan'dan da bir oyuncuyla beraber çalışmak istiyorum. Türkmenistan'ın halk artisti, görkemli kino rejissör Xocaqulu Narlıyevin Sinema Radio'ya açıklamasını dinleyek. Bu festival xüsusi olmalıdır. Çünkü festival Qorqud Ata adlanır. Qorqud Ata bizim ümumi əcdadımız, ümumi müdrikimizdir. O bizə çoxlu sayda ənənəvi, xəlqi və digər dəyərləri bəxş edib. Buna görə də biz bütün ömrümüz boyu onun irsinə sadiq qalmalı, onun əsl daşıyıcısı olmaqda layiqli borcumuzu yerinə yetirməliyik. Festivalın isə bununla bağlı bütün imkanları var. Türk dövlətlərinin nümayəndələri bura toplaşır. Kinomatografçılar kino vasitəsilə hər şeyə qadirdirlər. Ən yaxşı mənəvi, məxfi məsələləri, maraqları, sevinci və ağrını digər xalqlara ötürməlidirlər ki, biz birlikdə yaxşı yaşayaq. Bu baxımdan festival çox əlverişlidir. Məhz bu festivalda sonradan müştərək ssenari yazacaq ssenari müəllifləri, birlikdə film istehsal edə biləcək rejissorlar və prodüserlər tanış olmaq imkanı əldə edirlər. Ola bilsin ki, gələcəkdə bu festivala təqdim ediləcək filmlər məhz bu müştərək fəaliyyətin nəticəsi kimi ortaya çıxacaq. Artıq üçüncü dəfə təşkil edilən festivala Azərbaycan, Türkiyə, Özbəkistan, Qazaxıstan, Qırğızıstan və Türkmənistanla yanaşı Qagauz yeri Moldova, Tatarstan, Saxa-Yakutiya, Dağıstan, Nogay, Kabardin-Balkar, Çuvaşıstan, Qaraçay-Çərkəz, Tuva və Başqırdıstan Rusiya Federasiyası 32 bədii, sənədli və animasiya filmi təqdim olundu. Filmlər oktyabrın 9-undan 11-nədək Nizami Kino Mərkəzində nümayəndə
nümayiş etdirildi. Festivalın Bədii Filmlər üzrə Müsüflər Heyətinin sədri, xalq artisti, kino rejissor Vaqif Mustafayev dinləyək. Mən çox əhəmiyyət verirəm bu festivala, və Türk dünyasının bərqəsi festivalına. Ankara'da keçəcək 19-23. Amma bu festival çox önəmlidir. Ona görə yox ki, təkcə ona görə yox ki, mən orada Türk dünyasının ən yaxşı rejissoru mükafatını almışam. Həm də ona görə ki, bilirsiniz nətərdir, biz indi bizim kino, məsələn, deyiriksə bizim kino. Bizim kino təkcə öz kinomuzu nəzərdə tuturuq da, Türk dünyasının kinosunu nəzərdə tuturuq. Çünki Türk dünyası görür necə fəallaşıb, necə aktivləşib, mədəniyyət sahəsində necə inkişaf edir, necə qaynayıb qarışır bir-birinə. Türksoy da bunun başında dayanıb, Türksoy da çox fəal başlayıb işləməyə. Ona görə bax bu festival çox vacibdir. Qorqud Ata festivalı. Jürinin sədriyəm. Bilirsiniz, mən onu qeyd eləmək istəyirəm ki, seçim komissiyası çox mükəmməl işləyib. Çox mükəmməl işləyib. İndi faktiki deməli, yaxşı filmlərlə biraz ondan yaxşı filmlər mübarizə aparacaq. Və mənə elə gəlir ki, qalib, deməli, ifrat dərəcəsində obyektiv olacaq jüri. İfrat dərəcəsində. Ümumiyyətlə, bilirsiniz, belə də olmalıdır da, yəni, jüri obyektiv olacaq qəti, qəti. Mən yenə də deyirəm, filmlər, o seçilən filmlər çox yaxşı filmlərdir. Bütün ölkələrin filmləri çox yaxşı filmlərdir. Bir balaca jürinin işi çətin olacaq. Çünki seçmək yaxşıdan da biraz yaxşını seçmək biraz çətindir. Amma jüri deməli təcrübəli jüridir və tükü-tükdən seçəndir. Türkiyə, Türkmənistan, Özbəkistan, Qazaxıstan, Qırğızıstan, Azərbaycan. Azərbaycan da təmsil olunur. Festival çərçivəsində oktyabrın 10-da Qırğızıstanın görkəmli teatr və kino aktrisası, SSR-nin xalq artisti Bakən Kıdakeyevanın 100 ilinə həsr olunan tədbir keçirilib. Yubiley tədbiri Qırğızıstan nümayəndə heyəti və Türksoy tərəfindən təşkil olundu. Türksoyun baş katibi Sultan Rayevin Sinema Radioya açıqlamasını dinləyək. Üçüncü Qorqud Ata Film Festivalı Türk dünyası üçün böyük əhəmiyyət kəsb eləyir. Qarşılıqlı anlaşma, mədəniyyətlərin inteqrasiyası baxımından zəruridir. Çox dərin kinematografik platformadır. Festival bizə filmləri yaxından tanımağı, fikirlər mübadiləsi yürütməkdə kömək eləyir. Bakıda bu festival özünü böyük mədəni layihə kimi göstərdi. Biz Azərbaycanlı dostlarımıza bu festivalı yüksək səviyyədə hazırladıqlarına görə minnətdarıq. Burada çoxlu nüfuzlu layihə, Türk dünyasının məşhur simaları iştirak eləyir. Dördüncü festival Türkmənistanın paytaxtı Aşqabad şəhərində keçiriləcək. Biz Türksoy olaraq mədəniyyətin bütün seqmentlərində çalışırıq. Əlbəttə, fəaliyyət dairəmizdə musiqi, təsviri, sənət də var. Amma biz əsas əhəmiyyəti kinematografiyaya veririk. Çünki bu, incəsənətin ən əlverişli növüdür. Biz bu sahədə əməkdaşlıq edirik ki, platforma yaradaq. Məsələn, Qırğızıstanda kino seriallar çəkilir. Onlardan birinin adı Jalpızdır. Məsələn, bu serial Azərbaycanda eləcə də digər Türk dövlətlərində göstərilə bilər. Biz də eləcə digər Türk ölkələrində Azərbaycan filmləri göstərməliyik. Eləcə də Türk filmlərini götürək. Başqa ölkələrin filmlərini daha çox tanıyırıq. Buna görə biz gərək kino sahəsində inteqrasiya olunaq. Azərbaycan filmləri Qırğızıstanda, Özbəkistan və digər ölkələrdə nümayiş olunmalıdır. Sizin həqiqətən qızıl fondunuz var. Bu, digər ölkələrdə də var. Oktyabrın 9-da Mədəniyyət Nazirliyinin dəstəyi, Azərbaycan Respublikası Kino Agentliyi və Azərbaycan Prodüserlər Gildiyasının təşkilatçılığı ilə Prodüserlərin Yüksəlişi adlı təlim proqramının açılış mərasimi keçirildi. Qeyd edim ki, təlimlər Avropanın ən qabaqcıl kino məktəbinin mütəxəssis müəllimləri tanınmış alman prodüserlər Martin Hagiman və Titus Kreinberg tərəfindən təşkil olunub. Azərbaycan Prodüserlər Gildiyasının sədri Fikrin Bəktaşı çıxış edərək layihə haqqında məlumat verdi. Fikrin Bəktaşı qeyd etdi ki, proqramın məqsədi Azərbaycanda yeni nəsil prodüserləri hazırlamaqdır. Bugün burada təcrübəli prodüserlərlə yanaşı, bu sahəyə ilk addımlarını atan prodüserlər də iştirak edir. Təlim iki mərhələdə keçiriləcək. Birinci mərhələ intensiv mərhələ sayılır və oktyabrın 13-nə dək davam edib. İkinci mərhələdə isə təlim iştirakçılarının ideyaları əsasında kino layihəsi ilə bağlı iş aparılacaq. Bu mərhələ zamanı təlim rəhbərləri tərəfindən Zoom proqramı vasitəsilə iştirakçılarla əlaqə yaradılacaq. Martin Hagimanın Sinema Radioya açıqlamasını dinləyək.
I'm very happy to be in Baku. Mən Bakıda olmaqdan çox xoşbəxtəm. Mən bura seminar keçirmək üçün dəvət olunmuşam. Mən ixtisaslaşma üzrə seminarlar keçirmişəm. Şadam ki, burada dostlarımla görüşməkdən məmnunam. Yeni prodüserlər, tələbələr, onlar əslində təcrübələrini mübadilə edərək bir-birimizlə bir yerdə olmaq, bir-birimizlə əlaqə qurmaq bacarıqlarını görəcəklər. Proqramın sonunda iştirakçılara sertifikat veriləcək. Ən yaxşı kino layihələrinin müəllifləri isə fərqlənmə sertifikatı və Arkanın təşkil etdiyi film layihələri müsabiqələrində və digər layihələrdə güzəştli iştirak hüququ qazanacaqlar. Təlimlər Prezident İlham Əliyevin 2022-ci il 22 iyul tarixli sərəncamı ilə təsdiq edilmiş, Azərbaycan Respublikasının 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyasının tədbirlər planının müvafiq yarım bəndinə əsasən təşkil olunur. Və yenə qayıdırıq 3-cü Korkut Ata Türk Dünyası Film Festivalına. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Heydər Əliyev Mərkəzi, Beynəlxalq Türk Mədəniyyəti Təşkilatı TürkSOY, Azərbaycan Respublikası Kino Agentliyi və Bakı Media Mərkəzinin təşkilatçılığı ilə 8-11 oktyabr tarixlərində paytaxtımızda keçirilən 3-cü Korkut Ata Türk Dünyası Film Festivalı başa çatıb. Oktyabrın 11-də Heydər Əliyev Mərkəzində festivalın bağlanış mərasimi keçirilib. Mərasimdə rəsmi şəxslər, Türk dünyasının tanınmış sənət adamları və digər qonaqlar iştirak ediblər. Əvvəlcə 4 gün davam edən festivala həsr olunan video çark nümayiş olunub. Açılış nitqi söyləyən TürkSOY-un baş katibi Sultan Rayev qonaqları salamlayıb. Festival barədə təəssüratlarını bildirən Rayev Azərbaycanda olmağından məmnunluğunu ifadə edib. 3-cü Korkut Ata Türk Dünyası Film Festivalı Türk dünyası filmlərini tanıtmaq üçün böyük bir fürsətdi. Bu festivala gələcəkdə də dəstək olmağa davam edəcəyik. Sultan Rayev çıxışının sonunda TürkSOY-un xüsusi mükafatını xalq artisti Fəxrəddin Manafova təqdim edib. Müsiflər heyətinin sədri xalq artisti Vagif Mustafayev festivalın əhəmiyyətindən bəhs edib. Daha sonra sənədli və bədii filmlər müsabiqəsi üzrə müsiflər heyəti qonaqlara təqdim olunub. Türk dünyası kinematografiyasına verdiyi töhfələrə görə Hocaqulu Narlıyev, Maya Gözəl Aymedova, Çarlıyar Seyidli, hər üçü Türkmənistandan, Serdar Gökhan, Metin Günay, hər ikisi Türkiyə, Həmidə Ömərova, Oktay Mirqasımov, Orman Əliyev, Ağası Məmmədli, Azərbaycan, Firdavs Abduxalikov, Özbəkistan və Qazaxıstandan olan Azamat Satıbaldı fəxri mükafatlarla təltif olunublar. Özbəkistan Milli Kino Agentliyinin baş direktoru, prodüser Firdavs Abduxalikovun Sinema Radioya açıqlamasını dinləyək. Я очень впечатлен, впечатлен вот. Мен ilk növbədə demək istəyirəm ki, hazırda olduğumuz məkan Heydər Əliyev mərkəzidir. Heydər Əliyev Azərbaycan dövlətinin banisidir. Bilirsiniz, həm dünən, həm də bu gün mənim üçün iki qat həyəcanlı gün idi. Çünki dünən burada mərkəzdə Korkut Ata festivalının keçirildiyi zalda Heydər Əliyev haqqında möhtəşəm bir filmin təqdimat mərasimi də oldu. Mən bu filmə böyük həyəcanla baxdım, çünki taliyə ilə gətirdi ki, mən bu şəxsiyyətlə hələ 1998-ci ildə Səmərqənddə Türk dilli ölkələrin sammiti keçirilən zaman tanış olmuşdum. Hətta məndə xatirə fotosu da var və o mənim kitabxanamda qorunub saxlanılır. Mən onunla foto çəkdirmək şərəfinə nail oldum, çünki mən Səmərqənd televiziyasında çalışırdım. Həmin televiziya şirkətinin təsisçisi idim. Dünən möhtəşəm şəkildə hazırlanmış bu filmə baxarkən, mən bu insanın ömür yolunu gözlərim önündən keçirdim. Başa düşdüm ki, Tali məni necə böyük insanla qarşılaşdırıb. Mən onunla görüşdüyümə görə fəxr edirəm və bu həyəcan elə bugünə də keçib. Bugün bu zalda mən ikinci dəfə o həyəcanı yaşadım. Mən bu kino festivalının xüsusi mükafatına layiq görüldüm. Bu iki həyəcanlı gün sizin sualınıza doğru cavab verir. Bu festival unudulmaz hisslər buraxır. Bakı mənim üçün həmişə böyük xoşbəxtlik deməkdir. Mənim üçün bu şəhər estetik şəhərdir. Çox gözəl şəhərdir. Mən sahil boyunca gəzməyi, təmiz küçələrə, güləriz insanlara baxmağı, onların xoş əhval ruhiyyəsini hiss etməyi xoşlayıram. Bu isti festivala, isti qəbula görə təşkilatçılara dərin təşəkkürümü bildirirəm. Onlar bizə isti ürəklərini açdılar. Demək istəyirəm ki, bu festival Türk dövlətlərini birləşdirir. Bu festival bizi peşəkar və mənəvi baxımdan birləşdirir.
Biz peşəkarlarıq. Burada görüşürük, yığışırıq, senarilərimizi müzakirə edirik. Biz burada layihələr və digər məsələləri müzakirə edirik. Bununla yanaşı biz əlbəttə ki, mənəvi məqsədlərimizi həyata keçiririk. Biz böyük layihələri ona görə həyata keçiririk ki, xalqlarımızı yaxınlaşdıraq. Eləcə də ilk növbədə gənclərimizi tərbiyə edək. Bir uçurit nəşimala diyoruz. Jambıl filminə görə Qazaxstanlı rejissor Dostcan Jambutayev, Hep 33 yaşında filminə görə Türkiyəli rejissor Murat Bay jürinin xüsusi mükafatına layiq görülüb. Ən yaxşı aktyor nominasiyası üzrə mükafatı Ahmet Amandurdiyev Qızıl Alma Türkmenistan. Ən yaxşı aktrisa nominasiyası üzrə mükafatı isə Təhminə Rafaella Məryəm filminə görə Azərbaycan. Ən yaxşı ssenari mükafatına görə Özbəkistandan Abdullah Oripov filmi layiq görülüb. Ən yaxşı rejissor nominasiyasında Zurayeva Asel Talıbzanova, Qırğızistan. Ən yaxşı sənədli film nominasiyasında 3-cü mükafat Mənim Dairəm, Özbəkistan. 2-ci mükafat Arqao, Qazaxıstan. 1-ci və əsas mükafatı isə sonuncu filmləri layiq görülüb. Ən yaxşı bədii film nominasiyasında Yıldız Tozu filmi ilə Türkiyəli rejissor Ahmet Sönməz qalib olub. Mükafat Bakı Media Mərkəzinin prezidenti Arzu xanım Əliyeva tərəfindən təqdim edilib. Azərbaycan Respublikasının Mədəniyyət Naziri Adil Kərimli növbəti Qorqud Ata Festivalının Türkmənistanın Anef şəhərinə ötürülməsi və orada keçirilməsini simvolizə edən Durna Quşu mükafatını Türkmənistan Respublikasının nümayəndəsinə təqdim edib. Adil Kərimli çıxışında 3-cü Qorqud Ata Türk Dünyası Film Festivalının əhəmiyyətini yüksək qiymətləndirib. Festivalın təşkil ində əməyə keçənlərə təşəkkürünü bildirib. Daha sonra Dədə Qorqud dastanının motivləri əsasında hazırlanmış ədəbi bədii kompozisiya nümayiş olunub. Dost sinema. Əziz dinləyicilər, Dost Sinema rubrikasına keçid alırıq və bugün qonağımız əməkdar incəsənət xadimi, kino rejissor, kino şunas, professor və bu siyahını davam etdirə bilərəm. Eləcə də 3-cü Qorqud Ata Türk Dünyası Film Festivalının bədii filmlər üzrə müsüfləş heyətinin üzvü, hamısının sevimlisi Cəmil Quliyevdir. Cəmil, mənim xoş gəldiniz. Çox sağ olun, minnətdarım, təşəkkür edirəm. Mən də sizin... Sinema Radio öz dərin təşəkkürümü dəvətə görə bildirmək istəyirəm. Cəmil müəllim, gəlin başlayaq. Türk coğrafiyasının kino platforması əslində bugün necə görünür? Bax, buradan. Bilirsiniz, məsələ burasındadır ki, bu il Bakıda, yəni təxminən sırağa gün başa çatmış Qorqud Ata 3-cü Türk Dünyası film festivalı çox önəmli və böyük əhəmiyyət kəsb edən bir festivaldır. Festival artıq öz əhatəsinə bütün türk dilli xalqların kinematografiyasını əhatə edir. Və burada təkcə türk dilli ölkələr yox, o cümlədən türk dilli xalqların da yaradıcılığı göstərir özünə. Burada, məsəl üçün, bu illəri çox maraqlı idi. Yakutiya kinematografçılarının filmləri vardı. Burada Altaydan var idi filmlər. Altay vilayətindən, Rusiyanın, Tatarstandan var idi, Başqortostandan var idi. Yəni, müxtəlif bölgələrdən. Burada demək ki, Moldova Respublikasının Qagavuz demək müxtariyyatından var idi filmlər. Yəni, çox, çox geniş coğrafiyası var idi bu festivalın. Və təbii ki, bu festival əsas bunun əhəmiyyəti ondadır ki, bu türk dilli xalqlar arasında dostluğu, qardaşlığı, eyni zamanda birliyi tərənnüm edir. Və mədəniyyətlər arasında, türk dilli xalqların mədəniyyətləri arasında bir ünsiyyət yaradır, diyaloq yaradır və mədəniyyətlər bir-birinlə qovuşur, bir-birini tanıyır, bir-birindən müəyyən şeyləri, məqamları öyrənir. Bu çox vacib, demək, həm maarifləndirici nöqtəyi nəzərdən, həm mədəni nöqtəyi nəzərdən çox böyük əhəmiyyət kəsb edən bir festivaldır.
Cemil Melim, biz Sovet dövründə Mərkəzi Asiya Türk xalqları ölkələrinin kinosunu necə inkişaf edirdi kinosu? Bilirsiniz, mən qeyd eləmək istəyirəm ki, Azərbaycan kinosu daima demək Türk dilli xalqlara, Türk mədəniyyətinə həmişə böyük meyil, sevgi göstərib və birgə çalışmaq istəyib. Və hələ 1923-cü ildə Bakı kinostudiyası yarananda bizim kinostudiyanın o vaxtı Bakı kinostudiyasının çox məşhur, istedadlı və görkəmli bir direktor olub Şamil Mahmud Beyov. Və o zaman Bakı kinostudiyasında əcnəbilər çox idilər. Azərbaycanlılar orada azlıq təşkil edirdi. Və o dövrdə əcnəbi aktyorlardan bir qədər qurtulmaq üçün Şamil Mahmud Beyov o zaman Kırım Tatar Respublikası var idi. Kırım Yarmadasında yerləşirdi. Və oradan çox məşhur Kırım Tatar Respublikasının xalq artisti milliyyətçi türk olan Xeyri Əmirzadəni dəvət edir Azərbaycanı. Və düzdür, sonra Şamil Mahmud Beyov bu vəzifədən gelir, amma Xeyri Əmirzadə qalır Azərbaycanda və 58-ci ilə qədər Azərbaycanın bir çox filmlərində çəkilir əsas rollarda. İsmət, Sevil, Almaz, Yeni Horizont, Bakının İşıqları, 26 Komissar və s. Sayı çoxdur bu filmlər. Sonra təbii ki, 58-ci ildə vəfat edir Bakıda və Bakıda da dəfn olunub. Əfsuslar olsun ki, onun dəfn olunduğu yer məlum deyil. Və sonra mən bir də burada qeyd eləmək istəyirəm. Azərbaycanın çox görkəmli rejissoru, eseri xalq artisti almışdı. Əjdər İbrahimov nəinki Azərbaycanı, eyni zamanda keçmiş SSR-yə də Nazim Hikməti tanıtdırdı. Yəni Nazim Hikmətin dramaturgiyasını ekranlaşdırdı və Bir Məhəllədən iki Nəfər filmini yaratdı. Sonra SSR-də ilk dəfə olaraq Türkiyə ilə müştərək 78-ci ildə, 1978-ci ildə Məhəbbətim Mənim, Kədərim Mənim filmi çəkdi. Rus prokatında, Sovet prokatında Lyubov Maya, Piçər Maya belə adlanırdı. Türkiyə prokatında isə Xosrov və Şirin adlanır. Bu film dünya şöhrəti qazandırdı, gətirdi. Və bu filmdə dünya şöhrətli kino ulduzu Türkiyəli Türkən Şoray çəkilmişdi. Burada məşhur türk aktyoru Yılmaz Duru rəhmətlik çəkilmişdi. Və bu film çox böyük əksədaya səbəb oldu. Və təsəvvür edin ki, hətta Əjdər İbrahimov bir neçə Bakıdan aktyorları da apardı, Türkiyədə çəkdi. Və onların simasında bizim görkəmli pedagog, aktyor, rejissor Adil İskəndərov, xalq artistimiz, getdi Türkiyədə, orada çəkildi həmin o filmdə. Və məhz Əjdər İbrahimov Azərbaycanda bir neçə dəfə, tarixdə ilk dəfə, kino tarixində ilk dəfə Türkiyə kino günləri təşkil edir. Sovet dövründə bu, bilirsiniz, çox böyük cəsarət buna lazım idi. Və ona dəstək olurdu bizim ümummilli liderimiz Heydər Əliyev. Heydər Əliyevin köməyi ilə o zaman həmin o Xosrov və Şirin filmi çəkildi və o çox böyük köməklər göstərdi Əjdər İbrahimova. Və sonra Bakıda Türk kino günlərinin təşkilində də bizim ümummilli liderimiz o zaman siyasi büronun üzvü idi, görkəmli, böyük bir xadim idi və onun səyləri, onun nüfuzu nəticəsində həmin o kino günləri Azərbaycanda keçirilirdi və Türkən Şoray və başqa kino ulduzları Türkiyənin buraya neçə dəfə gəldilər. Və sonra bu proses davam elədi. Və 56-cı il, 1956-cı ildən başlayaraq artıq Özbəylər bizdə başladı çəkilməyə. Görüş filmində Tofiq Tağzadə Özbək aktyorlarını çəkdi və orada da süjet elə qurulmuşdu ki, Azərbaycan demək pambıqçıları Özbəkistan pambıqçılarını yarışdırdılar. Və sonra həm Özbək aktyorları, həm Qırğız aktyorları, həm Qazaq aktyorları, Qazaxıstan aktyorları, eyni zamanda Türkmən aktyorları
Azərbaycan filmlərində çəkilib. Bizim aktyorlar orada gelib çəkilib filmlərdə. Yəni ki, bu əlaqələr genişlənib və Azərbaycanda türk dilli xalqların kinematoqrafının təbliğində, Türkiyə kinosunun təbliğində çox böyük xidmətləri olub xalq artisti Tofiq İsmayılov. Və Tofiq İsmayılovun səyləri nəticəsində Türkiyədə türk dilli xalqların kinematografiyasının kitabı, tarixi kitab çıxdı. Və bu kitabın müəllifi də Tofiq müəllim özü idi. O orada Türkiyədə yaşayırdı və Türkiyədə bir neçə universitetdə dərs deyirdi, türk kinonu təbliğ edirdi və o orada bir neçə dəfə festivallar keçirdi, türk dilli xalqların festivalını. Azərbaycanı orada dəvət edirdi, Azərbaycanı nümayəndələr. Yəni ki, Azərbaycanda türk dilli xalqlarla bağlı kinematografiyaya çox böyük tarixi var. Meyl olub həmişə, məhəbbət olub, sevgi olub və nəhayət, bax, bugün bu möhtəşəm festival yarandı, artıq Bakıda da gəldi, keçirildi üçüncüsü və burada yeni bir dalğa gəldi. Yəni bu həmin bu türk dilli xalqların kinematografının inkişafına yeni bir dalğa gəldi. Bu çox böyük hadisədir. Cəmil müəllim, festivalın bədii filmlər üzrə müsiflər heyətinin üzvü oldunuz. Türk ölkələrinin kinosunda nələri müşahidə etdiniz? Yəni məsələn mövzu, maraqlar. Bilirsiniz, mən deyim ki, bu il müsabiqədə bədii kinoda Azərbaycan, Türkiyə, Özbəkistan, Qırğızistan, Qazaxstan, Türkmənistanın filmləri müsabiqədə idi. Və qeyd edeyim ki, mövzular rəngarəng idi. Burada həm uşaq və yeniyetmələr üçün mövzuda film çəkilmişdi və o baş mükafat aldı. Türkiyənin filmi Yıldız Tozu filmi. Burada Məryam filmi, rejissor Elçin Musaoğlu'nun filmi Azərbaycan, o ən yaxşı aktrisa nominasiyasında qalib gəldi. Burada Qırğızistanın bir filmi var idi. O, məsəl üçün, ən yaxşı rejissor işi kimi mükafat aldı. Burada qeyd eləmək istəyirəm, Qazaxstan kinematografçılarının çəkdiyi, onların görkəmli ədibi Cambula əsr olmuş tarixi bir portret filmi idi. Bu film ən yaxşı ssenari mükafatına layiq görüldü. Türkmənistanın burada film nağılı iştirak edirdi. Milli epos əsasında çəkilmişdi, Alma İdadı. Burada film ən yaxşı aktyor nominasiyasında, kişi rolu ifaçısı nominasiyasında mükafat qazandı. Təbii ki, burada mən qeyd eləmək istəyirəm Özbəkistan kinematografçılarının filmini. Bu filmdə onların çox məşhur şairi, onların himninin müəllifi Aripova həsr olunmuşdu və bu filmdə əsas mükafatlardan birinə layiq görüldü. Yəni, hər bir film burada müəyyən bir mükafat aldı və burada mövzular rəngarəng. Burada həm tarixi mövzular var, həm portret janrında mövzular var, həm drama janrında çəkilmiş filmlər var, məsəl üçün. Psixoloji dramdır, məsəl üçün, Elçin Musaoğlu'nun çəkdiyi film. Tutaqım ki, Yıldız Tozu uşaq mövzusuna həsr olunmuş bir poetik bir film idi və çox lirik bir film idi. Yəni, demək istəyirəm ki, müxtəlif janrlar, müxtəlif formalarda filmlər vardı festivalda. Əsas mükafatı Arzuxan Məliyeva təqdim etdi. Bəli. Və həmin yekun festivalın yekun günü, yəni bağlanış mərasimində Bakı Media Mərkəzinin rəhbəri, demək, Arzuxan Məliyeva iştirak etdi, əsas mükafatı o təqdim etdi Yıldız Tozu filminin rejissoruna və burada başqa, demək, müsiflər yetin üzvləri də mükafatlandırdılar və mən qeyd eləmək istəyirəm ki, festivalda türk dünyasına verdiyi töhfələrə görə bir neçə xadimlər də mükafatlar aldılar. Həm Özbəkistanın, Qırğızistanın, Qazaxstanın, Türkmənistanın və o cümlədən də Azərbaycanın və Türkiyənin. Və Azərbaycan kinematografçıları sırasında bizim görkəmli aktrisamız, hamımızın sevimlisi Həmidə xanım Ömərova mükafat aldı. Burada bizim sevimli dostumuz, qardaşımız
xalq artisti Fəxrəddin Manafov mükafata layiq görüldü. Türk dünyasına verdiği töhfələrə görə bizim hörmətli kino rejissorumuz, xalq artistimiz Oktay Mirqasım mükafat aldı. Yəni bir çox kinematoqrafçılar artıq kinematoqrafda sözlərini demiş, artıq yaşlı nəslin nümayəndələri də bu festivalın Türk dünyasına verdiği töhfələrə görə mükafatlarını aldılar. Cəmil müəllim, məsələn, Azərbaycan kinosunun Mərkəzi Asiya kinosu ilə oxşar cəhətlərini harda görürsünüz? Bilirsiniz, əvvəla bizim filmlərimizdə təbii ki, adət-ənənələrdə oxşarlıq var. Dildə də bu var. Müəyyən xarakterlərdə də bu özünü göstərir. Müəyyən qədər təbiətdə də oxşarlıq var. Yəni, burada çox şeylərdə oxşarlıq var. Amma təbii ki, hər bir xalqın özünə məxsus psixologiyası var, özünə məxsus düşünmə tərzi var, fərqlər də var. Amma ümumiyyətlə, dil oxşarlığı, dil birliyi, din birliyi, çünki bunlar müsəlman ölkələridir, din birliyi, sonra eyni zamanda bəzi adət, ənənələr, məsəl üçün Novruz bayramı hər yerdə qeyd olunur bu ölkələrdə. Məsəl üçün bu Novruz bayramı, məsəl üçün Qurban bayramları, dini bayramlarımız, Qurban bayramı, orucluq bayramı. Bunlar hamısı bir soydur da, yəni bu hər şey bir soydan, kökdən gəlir. Ona görə də bu çox da oxşardır. Çox. Bəs müsiflər heyəti arasında fikir ayrılıqları oldu mu, yoxsa? Bilirsiniz, hər bir müsiflər heyəti öz fikrini söylür də hər konkret filmə görə və o film, o sonra o səslər toplanırdı. Məsəl üçün, və onun yekun, ən çox səs topladığı film müsiflər heyətinin üzvü 9 il ya 7 ildir səhv eləyərəm, indi dəqiq desəm. Amma yetər say, onlar yetər say olur. Və orada demək ki, təbii ki, onların səsləri bir yerə yığılırdı və hesablanırdı və müsiflər heyətinin sədri də Azərbaycanın xalq artisti, bizim çox hörmətli rejissorumuz, istedadlı rejissorumuz Vaqif Mustafayev idi və o idarə edirdi müsiflər heyətinin işini. Və ona görə də qeyd eləmək istəyirəm ki, müsiflər heyəti sənədli filmlər üzrə ayrı idi və onlar ayrı fəaliyyət göstərirdilər. Amma biz birgə toplandıq, birgə sonuncu dəfə işlədik. Amma sənədli kino üzrə mükafatların verilməsi, onların təyin olunması sənədli kino üzrə müsiflər heyəti tərəfindən həyata keçirildi. Məhz festivalda Mədəniyyət Naziri də iştirak edirdi. Bəli, bəli. Və səhv eləmirəmsə, gələn dəfə Türkmenistanda keçiriləcək. Bəli, bəli. Bilirsiniz, bu festivalın ənənəsidir. Hər il bu estafet iştirak etmiş ölkədən yeni ildə festivalın keçirildiyi ölkəyə verilir. Və 2024-cü ildə bu festival Türkmenistan'da keçiriləcək və ona görə də Azərbaycan Respublikasının Mədəniyyət Naziri Cənab Adil Kərimli həmin o ödülü və estafeti artıq 2024-cü ildə Qorqud Ata 4-cü Türk Dünyası Film Festivalına sahiblik edən Türkmenistan'a Türkmenistan'ın nümayəndə heyətinin rəhbərinə verdi və və onlar artıq indi fəaliyyətə başlayırlar, hazırlıq işləri görüləcəklər. Çünki bir il ərzində hazırlıq işləri getməlidir, filmlər seçilməlidir, baxılmalıdır. Yəni, böyük bir prosesdir bu. Təbii ki, sonra isə yenə də başqa ölkə seçiləcək, yenə türk dilli xalqların arasından. Yəqin, ya indi Daşkənddə olar, ya Bişkəkdə olar, ya indi Qazaxstanın paytaxtında, Astanada olar, indi artıq gələcək bunu göstərər. Cəmil müəllim, sənədli filmlər üzrə mükafatı bəs kim aldı? Bilirsiniz, sənədli filmlər üzrə müsiflər heyəti ayrı idi və orada da Azərbaycanı təmsil edən bizim rejissor Mirsadıq Ağazadə idi və orada da Yetərsay
Müsiflər Heyəti vardı və orada da Azərbaycan demək, mükafat kazandı. Orada da ən yaxşı sənədli film bizim Azərbaycanın demək, Bakı Media Mərkəzinin istehsal etdiyi rejissor Fariz Əhmədovun sonuncu filmi oldu. Çox maraqlı filmdir. Artıq bu film bir neçə festivalda da mükafatlar alıb və bu film Kürdilli adasında yaşayan sonuncu sakin haqqında bir pritçadır. Maraqlı bir filmdir. O film aldı mükafatı. Və eyni zamanda mən qeyd edeyim ki, çox maraqlı filmlər var idi və onlar da müxtəlif mükafatlar, xüsusi mükafatlar aldılar sənədli filmlər üzrə. Həm Qazaxıstan filmləri, həm Özbəkistan filmi, iki Qazaxıstan filmi aldı, Özbəkistanın filmi aldı. Türkiyə Respublikasının filmi orada mükafata layiq görüldü. Orada xüsusi qeyd elədilər Özbəkistanın çəkdiyi sənədli filmi. Onlar yəni hamısı, o hər bir ölkə orada öz mükafatını aldı. Doğrudan da filmlər çox maraqlı idi, təsirli idi, yadda qalan idi. Düzdür, mən sənədli filmlərə baxmamışdım, çünki o bizim Müsiflər Heyətinin özünün kifayət qədər işi çox idi. Amma deyilənlərə görə və Müsiflər Heyətinin söylədiyinə görə, yəni sənədli kino üzrə Müsiflər Heyətinin filmlər çox rəngarəngdi, maraqlı idi. Mövzu baxımından da çox geniş təqdim olmuşdu bu filmlər. Yəni çox maraqlı. Sonra mən qeyd eləmək istəyirəm ki, festivalın ümumiyyətlə proqramı da çox zəngin idi. Azərbaycanın müxtəlif demək muzeylərinə, müxtəlif mədəniyyət ocaqlarına səfər etdilər. Ən əsası isə Şuşada oldular. Festivalın iştirakçıları, bizim orada doğma, hamımızın sevdiyi Şuşa şəhərinin azad olunmasını gördülər. Orada necə quruculuq işləri bugün gedir, Şuşa şəhəri yenilənir, tarixi abidələr, tarixi o mədəni ocaqlar bərpa olunur. Böyük bizim möhtərəm prezidentimiz İlham Əliyev cənablarının, ölkəmizin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın orada çox böyük zəhməti var o şəhərin bərpa olunmasında və onlar ora mütəmadi gedirlər, iştirak edirlər açılışlarda və bunu hamısını, bütün bu hadisələri və eyni zamanda o quruculuq işlərini festivalın qonaqları, iştirakçıları gördülər və onlar ora səfərdə oldular Şuşa şəhərində. Bir gün ərzində onlar o gözəllikləri, o yenilikləri, o bərpa işlərini də gördülər və Qarabağın beşiyi, Qarabağın parlaq ulduzu olan Şuşa şəhərini özləri bir daha gördülər. Festivalın bu tərəfi də çox gözəldir. Necə düşünürsünüz? Müştərək filmlər çəkilməsi vacibdir mi? Bilirsiniz necədir? İndi burada festival çərçivəsində pitching də keçirildi və o pitchingdə həm Azərbaycan rejissorları, həm Qazaxıstan rejissorları, həm Özbəkistan rejissorları, həm Qırğızistan rejissorları, həm Türkmənistan rejissorları öz layihələrini təklif elədilər və o layihələr çərçivəsində layihələrə investisiyalar cəlb olunmasını xahiş elədilər və orada böyük bir fikir mübadiləsi aparıldı. Azərbaycanın da çox maraqlı layihələri vardı və Bakı Media Mərkəzinin çox möhtəşəm layihələri orada göstərildi və həmin o media mərkəzi təmsil edən bizim istedadlı rejissorumuz Orman Əliyev bu haqda danışdı, məlumat verdi layihələr haqqında və onu da qeyd edeyim ki, Türk dünyasına verdiyi tövbələrə görə əsas mükafatlardan birini də Orman Əliyev aldı. Çünki doğrudan da Bakı Media Mərkəzi çox böyük işlər görür bu sahədə bu günləri və onların işləri təqdirə layiqdir və mükafatlardan biri də həmin məhz bax, Orman Əliyev həm prodüser, həm rejissor kimi ona təqdim olundu. Mən ümumiyyətlə fürsətdən istifadə edib, sizin radionun imkanlarından istifadə edib, bütün Azərbaycandan olan müsabiqədə iştirak edən, mükafat alan bütün həmkarlarımızı ürəkdən təbrik edirəm, onlara yaradıcılıq uğurları arzulayıram, can sağlığı və təbii ki, onların yeni-yeni layihələri, yeni-yeni filmləri 4-cü, Qorqud Ata 4-cü Türk Dünyası Film Festivalında iştirak etsinlər.
Cemil Müəllim, çox təşəkkür edirəm. Bizə vaxt ayırdınız, gəldiniz. Minnətdaram sizə. Buyurun, mən də sizə təşəkkürümü bildirirəm. Sizin sinema, radio özlərin təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun, minnətdaram. Gələn görüşlərə dək. İki qardaş borclarını ödəmək üçün əmilərindən aldıqları pulun saxta olduğunu anlayır və onlar özlərini böyük bir macerada tapırlar. Eksklüziv olaraq yalnız Sinema Plus kinoteatrlarında Güvən Bana adlı Türk komediyasının nümayişi başlayıb. Gülüş dolu vaxt keçirmək üçün mütləq Sinema Plus-a yollanın. Qazan Sinema Kino sevenler, geldi çattık Qazan Sinema rubrikasına. Siz bu rubrikada filmlere biletler elde edebilirsiniz. Biletleri ise bize Sinema Plus kinoteatrla şebekesi təqdim edir. Hörmətli dinleyiciler, Sinema Plus artık Bakıxanov Molda da fəaliyyətə başlayıb. Müasir dizaynlı rahat kinozallarda dünya premieralarını premium keyfiyyətdə izləyə bilərsiniz. 4 manatdan başlayan qiymətlərlə isə hər gün super gündür və beləliklə Qazan sinemaya keçid alırıq. Cəmi bir suala cavab verməklə sinemaya 2 bilet kazana bilərsiniz. Bunun üçün cavabı düşünürsünüz, daxil olursunuz Facebook'a və orada Azerni Media şirkətinin səhifəsini taparaq son paylaşılan postun altından cavablarınızı yaza bilərsiniz. Keçən həftə soruşmuşdum sizdən. Rejissor Sebastian Alarcon bu filmin çəkilişlərini Bakıda aparıb söhbət hansı filmdən gedirdi? Cavabı isə 1977-ci ildə rejissor Sebastian Alarcon'un Bakıda lenta aldığı Çili üzərində gecə bədii filmiydi. Qalibimiz var. Rüxsarə Məmmədov adlı sosial şəbəkə istifadəçisi suala hamıdan tez və düzgün cavab verdi. Rüxsarə xanım, sizi ürəkdən təbrik edirik və şəxsi qutunuza 2 nəfərlik kod göndəriləcək. Həmin kodlarla yaxınlaşırsınız Sinema Plus-a və istədiyiniz filmə tamaşa edə bilərsiniz. İştirakınız üçün təşəkkür. İndi isə vaxt gəldi çatdı bugünün sualına. Türkiyə istehsalı olan hansı film 2014-cü ildə Cannes Beynəlxalq Film Festivalında Qızıl Palma Budağı mükafatına layiq görülüb? Sualı bir daha səsləndirim. Türkiyə istehsalı olan hansı film 2014-cü ildə Cannes Beynəlxalq Film Festivalında Qızıl Palma Budağı mükafatına layiq görülüb? Bilirsinizsə, Facebook-a daxil olursunuz, Azernew Media şirkətinin səhifəsini tapırsınız və son paylaşılan postun altından cavablarınızı yaza bilərsiniz. Sizə uğurlar! Buraxılışımızın sonuncu soundtrackini sizə təqdim edim. Jurnalistika çətin peşədir. Bugün dünyanın ən qaynar nöqtələrində öz həyatlarını riskə ataraq fasiləsiz informasiya təminatını həyata keçirən jurnalistlər də var. 2018-ci ildə rejissor Matthew Heinemann'ın çəkdiyi Şəxsi Müharibə bədii filmi peşə borcunu yerinə yetirərkən Suriyada həlak olmuş Britaniyalı jurnalist Mary Colvin'in həyat və fəaliyyətindən bəhs edir. Eyni Linux'ın ifasında Requiem seslenmekte.
these cold stars burn bright, all these cold stars. Why do these cold stars burn bright, all these cold stars? Fırsattan istifade edip yarışmamızın sualını bir daha seslendireyim. Eğer siz de Gazan Sinema'da iştirak etmeyi istiyorsanız dikkatli olun, sual biledi. 2014. yılda Türkiye istihsalı olan hansı film Cannes Beynəlxalq Film Festivali'nde baş mükafata Kızıl Palma Budağına layık görülüb? Eğer bilirsinizsə, Facebook'ta Azer New Media şirketinin səhifəsində son paylaşılan postun altından cevablarınızı yaza bilirsiniz.
Galip olsa Sinema Plus'tan iki bilet sizindir. Taraftaşımıza da buradan teşekkürümüzü bildiririk. Bu bırakışımızı Korkut Ata Türk Dünyası Film Festivali'ne hasrettik. Bakı, Şuşa ve bütün Türk dünyası esil kino bayramı yaşadı. Bəli, Türk halklarının vahid kino platforması artık yaranıb. Bu platforma güclənməli, müştərək ekran əsərləri yaratmalıdır. Ve büyük memnunluq hissiyle Sinema Radio, Kino Radio kanalının yaradıcı grubunu da size təqdim edim. Rəhbərimiz Amerika Televiziya Sənətlər və İlmlər Akademiyasının üzvü Kamran Qasımov, səs superviziri Samir Əsədov, musiqi rəhbəri Yaşar Baxış və aparıcınız mən, Yağut. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin dəstəyiyle Real FM-də hər şənbə günorta 3-də və bazar günləri günorta 2-də Sinema Radionu dinləyə bilərsiniz. Növbəti həftəyə qədər hələlik.